Mərkəzi oyun D qrupunda keçirilən Manchester City Real Madrid oyunudur. Yəni bu oyunda Manchester City-nin yəni qrupu adlamaq üçün şansı var, amma çox yəni bu Manchester City-nin qrupu adlamaq üçün yəni öz əlində deyil. Türklərin çox kreativ yanaşması var bu məsələyə. Türkiyənin şanslarını onlar dəyərləndirərkən belə bildirirlər. Bizim şansımız var, amma o şərtlə ki, Somalidəki yoxsulluq aradan qalsın, o şərtlə ki, Koreyada müharibəyə son qoysun. Yəni belə deyək, nəzəri şanslar var. Var, yəni amma öz əlində deyil. Hə, öz əlində deyil. Bu klubun öz əlində. Bu Manchester City-nin qrupu adlamağı üçün ona yalnız Borussia Dortmund və Real Madridin dəstəyi xal itirməli, bəli, o halda çıxa bilər. Yəni çox cüzi şans var Manchester City-nin növbəti mərhələyə çıxması. Hətta Mancini özü də qeyd eləmişdi ki, bəli, mən də etiraf edirəm ki, bizim çıxmağımız qalıb Somalinin yoxsulluğu məsələsi. Bəli.